Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil səhv təqdim edirik Xırdalan şəhərində, Kristal Yaşayış Kompleksində. Kristal Abşeron 2 icra hakimiyyətinə yaxın, sürət qatarına yaxın. Burada belə bir sanitar qovşaq var. Gördüyünüz əşyalarla birlikdə satılır. Orijinal bir otaqlı bir mənzildir. Burada mətbəxidir. Mətbəxdən balkona çıxışı var. 6-cı mərtəbədə yerləşir. 12-ci mərtəbədə yerləşir. Zülsən. ...16 mərtəbəli binanın 12-ci mərtəbəsi. Burada isə belə bir qonaq otağı var. Orijinal bir otaqlı bir mənzildir. Kirayə vermək üçün çox gözəl bir mənzildir. Əksərən belə evlərin qiyməti 350-400 manat kirayəsi olur. Bütün gördüyünüz hər bir əşya evdə qalır. Kanalımıza abunə olmağı unutmayın. Bu mənzilin qiyməti 65 min manata satışa çıxıbdır. Bu günə bu qədər, sağ olun.